Proqramımızda davam edir. Məlum olduğu kimi, hazırda bütün dünya COVID-19 pandemiyası ilə mübarizə çərçivəsində bütün imkanlarını səfərbər edib. Ancaq Dünya Səhiyyə Təşkilatının bilavasitə rəhbərliyi ilə dünyanın müxtəlif ölkələrində həyata keçirilən mübarizə tədbirləri müəyyən sahələrdə, necə deyərlər, effekt versə də hələ də bu problemdən, bu böhrandan qurtulmaq mümkün deyil. Azərbaycan Hökuməti də bu istiqamətdə bir sıra vacib və önəmli tədbirlər həyata keçirib. Təbii ki, bu pandemiyanın genişlənməsi və insanlar arasında koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədilə həyata keçirilən sistemli tədbirlər müəyyən mənada bizim ölkəmizi, necə deyərlər, bu vəziyyətdən çıxarmağa və ümumilikdə vəziyyəti stabilləşdirməyə xidmət edibdir. Təbii ki, koronavirus infeksiyasından qorunmanın müxtəlif yolları var və bununla bağlı bizim mütəxəssislərimiz eyni zamanda Azərbaycanda səhiyyə sisteminin idarə olunmasına cavabdeh olan qurumlar müəyyən informasiyaları cəmiyyətimizlə bölüşürlər və xüsusən bu mübarizə tədbirləri çərçivəsində və qorunma tədbirləri çərçivəsində ən başlıca tövsiyələrdən biri təbii ki, vaksinlərin vurulması ilə bağlıdır və bu müəyyən zaman kəsiyində insanlarımız arasında vaksinlərlə bağlı fərqli fikirlər formalaşdırdı. Müəyyən sosial şəbəkələr üzərindən aparılan yersiz müzakirələr, vaksinlərlə, peyvəndlərlə bağlı dezinformasiyaların olmasına yol açdı. Amma bütün bunlara rəğmən Azərbaycan hökuməti apardığı silsilə tədbirlər nəticəsində hesab edirəm ki, bu stereotipi aradan qaldırmağı bacardı və bugün insanlarımızın demək olar ki, böyük əksəriyyəti artıq pandemiyadan qurtulmağın yolunu məhz vaksinlərdə və peyvəndləmədə görür. Bu baxımdan regionlarda da vəziyyəti stabilləşdirmək eyni zamanda vaksin vurdurma ilə bağlı, necə deyərlər, o artan dinamikanı saxlamaqdan ötürü və insanlarımızın maarifləndirilməsindən ötürü yerli hakimiyyət orqanlarının üzərinə çox ciddi məsuliyyət düşür. Mən istərdim elə bununla bağlı hazırda sizə təqdim edəcəyimiz qonağımızla bərabər mövcud vəziyyəti bir müzakirə eləyək. Qonağımız Yevlax Şəhər İcra Hakimiyyətinin İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdir müavini, Dini Məsələlər üzrə təşkilatçı Ümbət Əhmədov. Ümbət mənim, xoş gördük, sabahınız xeyir olsun. Hal-hazırda Yevlaxda pandemiya ilə mübarizə çərçivəsində hansı tədbirlər həyata keçirilir və ümumilikdə Yevlaxdakı bu sahədəki vəziyyəti necə dəyərləndirərdiniz? Bütün ölkədə olduğu kimi Yevlaxda da koronavirusla mübarizə uğurla davam etdirilir. Peyvəndləmə prosesi mütəmadi olaraq aparılır. Yevlax Şəhər İcra Hakimiyyəti bununla əlaqədar olaraq könüllərdən ibarət monitoring qrupları təşkil edilib. Əhalinin maarifləndirilməsi istiqamətində biz işlər aparılır. Əhaliyə tövsiyə olunur ki, pandemiyadan qurtarmağın yeganə yolu vaksinasiyadır. Bununla əlaqədar olaraq tez-tez idarə, müəssisə rəhbərləri, təhsil, səhiyyə, mədəniyyət rəhbərləri ilə görüşlər keçirilir. Onların işlədiyi idarələrdə insanların vaksinasiyaya cəlb olunması onlara tapşırılır və tövsiyə olunur ki, əhali hamısı vaksinasiyadan keçməlidir. Bildiyiniz kimi 2021-ci ilin fevral ayından başlayaraq ilk növbədə yenə 65 yaşdan yuxarı insanların vaksinasiyası, səhiyyəçiləri, ümumiyyətlə hamısı vaksinasiya olunubdur. Ondan sonra 50 yaş və 50 yaşdan yuxarı, mart ayından isə 18 yaşdan yuxarı insanların vaksinasiyası prosesi keçirilir. Biz bütün ölkədə olduğu kimi Yevlax Şəhər İcra Hakimiyyəti də möhtərəm cənab prezident İlham Əliyevin tapşırıqlarına və birinci vitse prezident Mehriban xanım Əliyevənin diqqət və qayğısı ilə rəhbərliyi altında verilən tapşırıqlar əsasında öz işimizi qururuq. Operativ qərargahın keçirdiyi müşavirələrdə onların qəbul etdiyi qərarlar bizim üçün ən vacibdir və əhaliyə onların hamısını mütəmadi olaraq, əlavə olaraq biz yenə də çatdırırıq. Sizə məlum edim ki, Yevlaxda bu vaksinasiya, bu pandemiya başlayandan Yevlaxda 5834 nəfər yoluxma halı qeydə alınıbdır. Pandemiya başlayan ilk günündən indiyə kimi 5834 nəfər yoluxubdur pandemiya. Onlardan təəssüf ki, 126 nəfəri vəfat eləyibdir. 5425 nəfəri sağalıbdır. 271 nəfər hal-hazırda aktiv xəstəmiz var ki, onlardan da 247 nəfəri evlərdə müalicə olunur. 24 nəfəri isə Respublikamızın yaxın rayonlarının xəstəxanalarında, Ağdaş, Görənboy və Gəncə xəstəxanalarında müayinə olunurlar.
Hal-hazırda belə bir statistika əlinizdə mövcuddur mu? Nə qədər insan birinci və ikinci doza vaksinləri qəbul edir? Bəli. Hal-hazırda Hal-hazırda 2027-11-ci olan məlumata görə cəmisi birinci doza 93.952 nəfər, ikinci doza 72.000 və cəmilikdə birlə iki bir yerdə 166.057 nəfər birinci ikinci doza vurdurubdur. Hal-hazırda deməli ümumi bizdə birinci doza isə faiz 85.4%-dir. Yəni respublikada ən yüksək nəticələrdən, ən yüksək nəticələrdən biridir. Bunların da deməli üçüncü doza ilə əlaqədar olaraq üçüncü doza hal-hazırda vurulur. Bütün biz çalışırıq ki əhali sağlamlıq mərkəzində sıxlıq o qədər də olmasın. Onun üçün yenə də orada təbliğat işlər aparılır, istəyir bizim işçilər, istəyir könüllərdən ibarət. Yəni, sıxılığın qarşısını almaq üçün cəmat özü təbii olaraq yerlə vurdurmaq. Ona görə sıxılığın qarşısını, bəli, sıxılığın qarşısını almaq üçün orada da müəyyən tədbirlər görürük vaxtı şəhər olaraq. Bəs səyyar məntəqələr mövcuddur mu? Bəli, səyyar məntəqələrdə hal-hazırda briqadalar fəaliyyət göstərir. Ən çox da xəstə insanlar var, yaşlı adamlar var. Gələ bilmirlər. Onların müraciəti əsasında uzaq kəndlərimiz var. Gələ bilmirlər. Onların müraciəti əsasında səyyar briqadalar fəaliyyət göstərir. Və vaxtı-vaxtında müraciət olunan kimi həmin adamlar vaksinasiya edilirlər. Hümmət müəllim, bugün Azərbaycanda xüsusən bu sosial şəbəkələr üzərində bu məsələlər müzakirə olunur. Təbii ki, mətbuatda bu cür hallara çox az şəkildə rast gəlinir. Bir çox insanlarımız belə bir informasiyalar paylaşırlar ki, bizi vaksin vurdurmağa məcbur aparırlar, bizi məcbur eləyirlər. Təbii ki, vaksinin vurulması ilə bağlı bu əvvəlcədən elan olunub, istər müvafiq dövlət qurumları tərəfindən, eyni zamanda operativ qərargah tərəfindən bu elan olunubdur. Amma burada məcburi yox, bütün hallarda könüllülük prinsip əsasında anlayaraq, başa düşərək, vəziyyəti dəyərləndirmək, yəni həm özümüzün, həm ətrafımızdakı insanların sağlamlığının qeydinə qalma nöqteyi nəzərindən hər kəs bu prosesə qoşulmalıdır. Nə dərəcədə doğrudur bu informasiyalar? Mən bir dənə məsələni deyim, bu vaksinasiya prosesi elədi ki, bu pandemiya elə bir ailə yoxdur ki, ondan yan keçsin. İstəyər respublikamızda, istəyər də Yevlaqda. Elə bir ailə yoxdur ki, onun qohumları bu xəstəliyə düşər olmasın və yaxud da vəfat eləməsin. Qonşuları, qohumları bunu cəmat özləri görür. O deyirlər, məcburi, məcburi heç nə yoxdur. Cəmat özü könüllü. Və bizdə çətinlik yaradan nədir proseslər? Elə çətinlik yaranır ki, birinci doza vurulur və yaxud da yadından çıxır, ikinci dozanın vaxtı yadından çıxıbdır. Vaxt tapıb gedib vurdura bilmədim. Bu da elə bir ki, əhalinin özünün məsuliyyət demərəm mən məsuliyyətsiz deyil. Biraz diqqətli yanaşmalıdır. Diqqətli yanaşmalıdırlar ki, bu doza vuruldu 28 gündən sonra ikinci doza vurulmalıdır. İndi hal-hazırda 3-cü doza vurulur, yəni 5 aydan sonra 3-cü və yaxud da sonra nədir? Məsələn, mən özüm hər 3 dozanı vurdurmuşam, biri də, ikini də, üçü də. Heç kim də məcbur eləmir. Özümüz, öz ailəmiz, ailə üzvlərimiz, hamısı, özüm hələ deyirəm ki, hamımız gedən vaksinasiya. Çünki bunun yeganə yolu, pandemiyadan qurtarmanın yeganə yolu vaksinasiyadır. Bayaq da qeyd elədim. İkinci doza ilə üçüncü dozanın arasındakı məsafə, fərq nə qədər olmalıdır? 5 ay deyirlər, 150 gün demişlər, 150 gün müddətində. Hal-hazırda, yəni keçib 5 ay məndə tamamı, mən mart, yoxsa aprel ayında vurdurmuşdum. Özüm hesablayıram, yəni vaxt oldu, gedib vurdurduram. İndi lazım olacaq, deyirlər, 4-cü doza arasında 28 gündür, onu da yəqin ki, deyilən kimi, onu da vurdururum. Yəqin ki, siz aparılan tədbirlər çərçivəsində müəyyən təhlillər də aparırsınız, yəni vəziyyətin qiymətləndirilməsi baxımından. Vaksin vurduran insanların sayı Yevlaqda kifayət qədərdir. Bayaq qeyd edirdiniz ki, 85%-in üzərindədir. Bəli. Yəni, birinci doza vaksin vurduranların sayı 85%-in üzərindədir. Həqiqətən də bu kifayət qədər yüksək göstəricidir. Belə olan halda bu vaksin vurdurma prosesindən sonraki mərhələdə koronavirus infeksiyasına yoluxmadakı dinamikada enim müşahidə olunur, yoxsa vəziyyət stabil? Müşahidə olunur xeyli özdə. Xeyli müşahidə olunur ki, əgər əvvəlki vaxtlarda kütləvi surətdə yoluxmalar var idisə, hal-hazırda yoluxmalar azalır. İkinci bir məsələni deyim ki, vaksin vurulanla vurulmayan arasında fərq var.
öz ailemizden de götürün, vaksin vurdurmuş deyene hastalığı yüngül keçirtti. Evdə yüngül. Elə mən o məqama gətirmək istədim ki, həmin ağırlaşma hallar ki vardı pandemiyanın ilk vaxtlarında, yəni ilk ilində demək olar ki, o bir ildə həqsiz dərəcədə insanlar arasında bəli bir panika vardı, qorxu vardı, kifayət qədər psixoloji gərginlik vardı və eyni zamanda ağır xəstələrin sayı həqiqətən də çox idi. Amma vaksinləşmə prosesindən məlumatdan da görürəm, yəni 271 xəstənin 247 nəfəri evdə müalicə olunur. Yəni bizdə də evdə müalicə olundu. Biz de həkimlerin səhər nəticəsində həkimler həmişə diqqət, qayğı, zəng eləyən kimi və müraciət eləyən kimi həmin dəqiqə bir qada gəldi. İstəyir yaxma, istəyir analizdə, istəyir katı, hər şey götürülür. Ona görə də vaksin vurduranla vurdum arasında fərq böyükdür. Ona görə də hamıdan, yəni biz mütəmadi dəfələrlə qeyd edirik. Bütün işlərimizdə də müşavirələr keçirilir. Bununla əlaqədar olaraq tez-tez icra hakimiyyətində. Hamısına ancaq bizim tövsiyəmiz odur ki, vaksinasiya vurulmalıdır, vaksinasiya edilməlidir əhalimiz, özümüzü qorumaq üçün, öz balalarımızı, gələcəyimizi qorumaq üçün vaksinasiya olunmalıdır. Bəs sizin bir qurum olaraq, yerli qurum olaraq səhiyyə müəssisələri ilə əməkdaşlığınız hansı çərçivədə qurulubdur və bu əlaqələr çərçivəsində başqa hansı digər maarifləndirici tədbirlər həyata keçirilir? Səhiyyə müəssisələrinin əlaqələrimiz həmişə kimidir. İstəyir Yevlax rayon mərkəzi, xəstəxana, publik hüquqlu şəxsi, istəyir orada işləyən həkimlər, baş həkimdən tutmuş publik hüquqlu şəxsinin direktoruna qədər vaxtı-vaxtında elə bir ki, məlumatlandırılır, xəstələrin sayı, yol bunlar həmişə deməli hər gün analizlər götürülür. İndi nə qədər analiz götürülür Yevlaxda da hər gün analizlər götürülür. Yolxum olan kimi məlumatlar həmin dəqiqə verilir ki, kimlərdir? Həmin geyim tərəfindən həmin ərazilər mütəmadi olaraq dezinfeksiya edilir. İstəyir evlər, istəyir ictimai binaların podyezləri deyəcəm. Podyezlər, giriş qapılarıdır, küçələrdir. Tez-tez dezinfeksiya olunur. Yəni, əlaqələrimiz onlardan həmişə bir ondan ibarət deyil ki, kimsə xəstələrin oranı gedir dezinfeksiya eləmək. Ümumiyyətlə, şəhərdə bu tədbirlər vaxta şəhərpa, şəhərin özü, siz özü də görmüşsünüz, dəfələrlə kimyəvi məhlullarla yuyulub, təmizlənib, eləyib. O zaman ara küçələrin hamısı səkilər, yəni ictimai obyektlər, ictimai yaşa obyektlərinin hamısı vaxta şəhər olaraq dezinfeksiya olunur və əlaqələrimiz də həmişə istəyir. Xəstəxana ilə, istəyir sanitar epidemioloji mərkəzindən həmişə uğurla belə əlaqə saxlayırıq onlarla. Bəli, bu problemin aradan qaldırılmasında və o riskləri minimuma endirilməsi baxımından şəhər icra hakimiyyətinin, polis şöbəsinin və gigiyena epidemiologiya mərkəzi və xəstəxana hesab edirəm ki, ən önəmli qurumlar, bəli, onların birlikdə koordinasiyalı şəkildə informasiya mübadiləsinin dəqiq və operativ şəkildə aparması bu problemlərin aradan qaldırılmasına yardımcı olur. Həm də Yevlax rayon polis şöbəsi həmişə sizin yəqin özünüz də görürsünüz, şadlıq evlərində toy məclisləri, nişan məclisləri keçiriləndə polislər tərəfindən əgər vaksin vurulmayanlar həmin şənliklərə buraxılmır, onların COVID pasportları yoxlanılır. İstəyir, bizdə ən çox məsələn gediş gəlişdir, post şöbəsidir, post şöbəsinin həmişə qarşısında da polis əməkdaşları durur, camat gedirsə onların pasport olub olmaması onlar tərəfindən yoxlanılır. Biz ancaq istəyirik ki, əhali sıx olan yerdə həmişə özlərinə də bizə tövsiyəmiz olur ki, maskadan istifadə eləsinlər, qapalı məkanlarda maskadan istifadə eləsinlər, sosial məsafəni gözləsinlər. Bunu həmişə biz tövsiyə edirik. Ümumiyyət mənim, fikirlərinizin sonunda ümumilikdə həm Yevlax ictimaiyyətinə, həm bizi dinləyən bütün belə deyək, tamaşaçıların hər birisinə fərq eləməz ümumilikdə. Bunlar hamısı Azərbaycan vətəndaşıdır və təbii ki, biz bir-birimizlə müxtəlif formalarda deyək ki, səfərlər eləyir rayonlara, şəhərlərə, qohumluq əlaqələri bu və ya digər formada belə deyək, bu ünsiyyət formaları mövcuddur. Yekun olaraq, bir rəsmi şəxs kimi, ümumilikdə vaksinlə bağlı məsələdə vətəndaşlarımıza müraciətiniz nədən ibarətdir? Vaksinlə bağlı məsələdə vətəndaşlarımıza yeganə müraciətimiz odur ki, hamısı peyvəndləmədə fəal iştirak etsinlər. Özləri gözləməsinlər ki, kimsə gəlib desin ki, sən niyə vaksin olunmamısan? Camat özü istəyər kütləvi informasiya vasitələrində, istəyər televiziyada hər gün bu məlumatlar gedir ki, insanlarımız vaksinasiya olunmalıdırlar. Bunun yeganə yolu, bu xəstəlikdən qurtarmanın yeganə yolu vaksinasiyadır. Bir şeydən əzəli satdırın ki, dünya ölkələri arasında, elə ölkələr var ki, hələ
2024-cü ildə onları növbə satıb vaksin dozaları alacaqlar. Ancaq bizdə Ümumiyyət Ümumdünya Səhiyyə Təşkilatı məlumatına görə Azərbaycan bu vaksinasiya da ən öndə gedən ölkələrdən biridir. Ən nümunəvi vaksinasiyanı aparan ölkələrdən biridir. Bunda da bizdə də vaksinasiya olunan dozaların alınmasında heç bir problem yoxdur. Ölkə rəhbərliyi tərəfindən əhalimizin sağlamlığı üçün nə lazımsa edilir. Camiat da ancaq gedib vaksinasiya peyvəndləmədə özləri fəal iştirak etməlidirlər. Nəticə itibarilə sonda bütün məsuliyyət hər birimizin vətəndaşı olaraq bizim üzərimizdədir. Çox sağ olun, Hümmət müəllim, təşəkkür edirəm. Həqiqətən də hazırki dönəmdə dünyada gedən proseslərin fonunda, xüsusən pandemiya ilə mübarizə çərçivəsində dünyada həyata keçirilən bir sıra tədbirlərin fonunda Ümumdünya Səhiyyə Təşkilatında gəldiyi qənaətlərdən biri ondan ibarətdir ki, Azərbaycan hökuməti bu sahədə kifayət qədər sistemli və effektli tədbirlər həyata keçiribdir. Hümmət müəllim çox doğru vurğuladı. Bugün dünyanın elə ölkələri var ki, onlar hələ də o vaksinləri peyvənd dozalarını almaqdan ötürü illə növbədə gözləyəcəklər. Amma Azərbaycan dövləti kifayət qədər həmin o vaksin dozalarını artıq bu ölkəyə gətiribdir. Bugün vətəndaşlarımız əgər öz sağlamlıqlarının belə deyək, qorunması baxımından, eyni zamanda ətrafındakı insanların, öz ailələrinin, öz əzizlərinin, öz ailə üzvlərinin sağlamlığının qorunması baxımından, əgər istəyirlərsə nəsə bir nəticəyə nail olsunlar, onlar bu xəstəlikdən uzaq dursunlar, o zaman mütləq dərəcədə hər kəs bu peyvəndləmədə iştirak etməlidir, o peyvəndlər vurulmalıdır. Bugün mütəxəssislər bununla bağlı bəlkə də 10 minlərlə informasiyalar dərc eləyiblər ki, vaksinin insanların sağlamlığı baxımından hər hansı bir ziyanı yoxdur. Bəzi xəstəliklər var ki, onlar o ağır xəstəliklər ki, var ki, bununla bağlı təbii ki, onsuz da mütəxəssislər rəva görmürlər, tövsiyə eləmirlər o şəxslərə vaksin vurdursun. Amma digər yerdə qalan kateqoriyadan olan insanlarımızın hamısı mütləq vaksin vurdurmalıdır. Bugün bəşəriyyətin bu pandemiyadan qurtulmasının yeganə yolu, yeganə effektiv yolu məhz vaksinlərdən keçir. Ona görə də biz də vətəndaşlarımıza buradan səslənirik ki, onlar mütləq vaxtı-vaxtında həmin o peyvənd dozalarını alsınlar, onları vurdursunlar və təbii ki, bununla həm özlərinin, həm də ətrafındakılarının sağlamlığına nail olmuş olarlar.